Əməkdar artist Zöhrə Abdullayeva uzun sürən xəstəlikdən sonra 68 yaşında vəfat etdi. 2018-ci ildən səhhətində problemlər yaranan sənətkar xəstəxanada müalicə olunurdu. Sara Qədimova, Əbülfət Əliyev, Münəffər Kələntərli kimi sənətkarlardan muğam dərsləri alan Zöhrə Abdullayeva daha çox Məmməd Bağır Bağırzadə ilə ifa etdiyi duetlərə görə tanınıb. Zöhrə Abdullayeva ilə vida yaşadığı bağ evində yaxınlarının iştirakı ilə keçirildi. Nənəmizin də ən böyük arzusuydu ki, o birisi uşalı olduğuna görə uşanı azad görmək, bütün Qarabağı azad görmək və ən böyük arzularından biri də orada gedib o mahnı ifa eləmək idi. Amma təəssüflər olsun ki, uşağın azad olmasını gördü, amma qalan görüb qismət olmadı. Ona görə sizə dərin təşəkkürümüzü bildiririk və bütün ailəmizə başsağlığı verənlərə, direyi olanlara, kömək olanlara hamısına dərin təşəkkürümüzü bildiririk. Əməkdar artist Zöhrə Abdullayeva öz vəsiyyətinə uyğun olaraq Xırdalandakı qəbristanlıqda anasının yanında dəfin olundu. Dəfin mərasimində ailə üzvləri və sənət dostları iştirak etdilər. Zöhrə Abdullayevanın ölümü ilə əlaqədar Mədəniyyət Nazirliyi də dəfin mərasiminə əklil göndərdi. Mən evdə yanında olmuşdum. Evində oğlunun dəfnindən sonra o çox pis idi, bilirsiniz. Və o bir kəlmə onu dedi ki, mən yaşamayacağım oğlumdan sonra. Dedi, mən yaşamaq ümumiyyət istəmirəm oğlumdan sonra. Bu belə dedi. Dedi və elədi. Zöhrə xanım bizim gözəl ifaçımız idi, gözəl müğənnimiz idi. Ondan yadigar nəğmələr qaldı. Yəni, həqiqətən də hamımız onun bir ana kimi necə böyük rəşadət göstərdi və doğrudan da ana böyük varlıqdır və biz onun şahidi olduq ki, evladından sonra Zöhrə xanım özündə güc tapmadı, yaşasın. Bu yaxınlarda da zəng vurmuşdum ona. Dedi, Zakir, şükür Allaha yaxşılaşıram, çox böyük diqqət var mənə. Yaxın vaxtlarda çıxacam, Allah qoysa, oturarıq. Nə deyim, valla, çox üzücü xəbərdir. Həqiqətən mən Zöhrə xanımı çox sirdim. İnanın ki, hələ ki, özümə gələ bilməmişəm. Yəni. Dünən yanında olmuşam. Dünən yanında idim. Gördüm, vəziyyət çətindir, çox çətindir. Bir gün saat hələ 11-12 işləmiş. Keçindi, rəhmətə getdi. Allah rəhmət eləsin. Allah hamıya səbir versin. Neynəmək olar? Ana üçün övlad itirmək çox çətindir. Bəlkə də elə bu çətinliyə dözə bilməyən əməkdar artist Zöhrə Abdullayeva aramızdan vaxtsız ayrıldı. Şuşada doğulmuş sənətkar ruhunu azad yurduna təslim etdi. Allah rəhmət eləsin.